olan elcək həmşirələrində. Saxtada işləmək olmadan mənəsində. Əlcəksiz, tibbi maskasız və müştərilərin bir-birinə yaxın əyləşdiyi stollar. Görüntülər Sumqayıt şəhərindəndir. Qida Təhlükəsizliyi Agentliyinin Sumqayıt Regional Bölməsinin keçirdiyi yoxlamalarda kafe və restoranların pandemiya dövründə gigiyenik qaydalara əməl edilmədiyi, qoyulan qayda qanunların kobud şəkildə pozulması faktı aşkar olunub. Şəhərin Süd Prospektində yerləşən kafesində aparılan dövlət yoxlaması zamanı obyektin sahibinin eləcə də işçilərin qanunları pozduqları faktı üzə çıxıb. Kafe sahibi Səbuh Ağayev ona qarşı olunan iradları qəbul etmir. Siz dediyiniz o tələb biz o bütün konstruksiyanı yıxsaq, müəyyən bir bütçə eləcək. Yaxşı, gəlin, bir sahibkarın, oturaqın, hesablayaqın, görəyən bu adamın həqiqətən gücü çatırmı 17 nəfərlə bu boyda servizi saxlamaq üçün? Pandemiyanın qaydalarına görə məsafələr stolları arasında məsafə olmalıdır. Buna neyə rəayət eləməmişsiniz? Bax, çox gözəl deyirsiniz. Siz əlcəksiz nə istifadə edirsiniz? Mən əlcək işləyə bilmirəm, süçür qablar. Oxşar mənzərə digər obyektlərdə də müşahidə edilib. Görüntülərdən də aydın olduğu kimi, pandemiya qaydalarına ümumiyyətlə əməl edilmədən kafelərdə müştərilərə xidmət göstərilir. İctimai yaşayış müəssisəsinə daxil olarkən temperatur ölçənlə gələn vətəndaşların temperaturu ölçülməlidir. Burada tələb gözlənilmir, heç bir dezinfektordan istifadə olunmur. Yəni qaydalara əməl eləmir? Xeyr, əməl eləmir və eyni zamanda baxın, məsafələrə baxın, yəni bu kvadratura uyğun sıxlıq normaları var. Operativ qərargahın 237 sayılı əmri ilə də qərarı ilə. Bu sıxlıq normalı artıq pozulub. Sizə aid deyil, yəni bu qanunlar, qaydalar? Aiddir, yəni dezinfeksiya edəcəm məhsullarımız buradadır, yəni spritlər istifadə edirik, bir də məsafələr yəni belə bu cürünə qaydada. Ara məsafə, stullar arası məsafələri necə düzgünüz anlamamışsınız? Bu suları saxlamışı, rezerv eləmişi, yəni bağlamışı. Reyd bir daha dəstək etdi ki, karantin qaydalarının yumuşaldılması ilə kafe və restoranlar öz fəaliyyətlərini necə gəldi qurur. Keçirilən reyd zamanı toplanmış materiallar aidiyyəti üzrə hüquq mühafizə orqanlarına təqdim olunacaq. Keçirdiyimiz reydlər zamanı ən çox rastlaşdığımız nöqsanlar ictimai yaşayış obyektlərində girişlərdə dezinfeksiya məhlullarının olmaması, orada çalışan personalın şəxsi gigiyena qaydalarına riayət etməməsi, şəxsi qoruyucu vasitələrdə, maskalardan, əlcəklərdən istifadə etməməsi, sıxlıq normalarına riayət edilməməsi məsələsi, yəni masalar arasında məsafələrin qorunmaması məsələlər kimi bu cür məsələlərə deməli problemlərlə rastlaşdıq. Mənzərə odur ki, artıq deməli müəyyən sahibkarlar bilərəkdən bu qaydaları pozurlar və onlar haqqında artıq inzibati qaydada deyil, bütün materiallar toplanıb hüquqi müstəvidə qiymət verilməsi üçün artıq hüquq mühafizə orqanlarına göndəriləcək. Bu cür reydlər mütəmadi olaraq keçiriləcək.